pensiyayla bağlı danışmak istedim. Bugün Milli Məclis'de müzakirəyə çıxarılan və bir neçə gün bundan qabaq, yəqin xatırlayırsınız, mən deputatlara müraciət etmişdim. Mənim vasitəmlə, Səngər TV vasitəsilə ordudan müraciət etmişlər ki, Aqil müəllim xahiş edir ki, deputatlara xahiş edin, belə bir qanun qəbul etmək istəyirlər, belə bir qərar vermək istəyirlər və o qərarın baş tutmaması, əgər baş tutursa, bundan sonraya şamil olması üçün əlindən gələni əsirgəməsinlər. Mən də dedim, oradan da səsləndirdilər. Düzdür, dövlət qərar qəbul edir. 25 yaşda qərar qəbul edə bilərlər, 30 yaşda pensiya yaşı, 50 yaşda, 100 yaşda. Amma bugün orduda xidmət edən, əziyyət çəkən, 3 ayını, 3-5 ayını, 2 ayını gözləyən hərbi qulluqçulara bu şamil olunmamalıdır. İndi mən oxuyacağım bugünkü pensiya yaşı artırılır Milli Məclisə səslərim. Ondan sonra keçirik müzakirəyə. Və dostlar, ordudan bizə müraciətlər var ki, səsləndirin ki, vay Zakir Həsənovla Ənvər Əfəndiyev eşitsin. Siz də hazırlaşın, yoldaş general polkovniklər ki, gələn problemləri sizə çatdıracağım. Siz oturursunuz ordunun başında yuxarıda, bütün bunları görmürsünüz. Bir daha təkrar edirəm. Hardan hara gəlmiş ordunuz, siz hara aparırsınız? Fərqindəsinizmi? Hazırlaşın, deyəcəm. Əziz dostlar, dəyərli tamaşaçılar, xəbəri diqqətinizə çatdıraq. Azərbaycanda hərbçilərin pensiya yaşı artırılır. Hərbi qulluqçuların pensiya təminatı ilə bağlı qanun layihəsi Milli Məclisə daxil olub. Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr şöbəsindən bildirilib ki, Qafqazinfoya bu günləri hərbi qulluqçuların statusu haqqında, hərbi xidmət keçmə haqqında əsasnamənin təsdiq edilməsi barədə, əmək pensiyaları haqqında və hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanunlarına dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının qanun layihəsi Milli Məclisə daxil olub. Qanun layihəsində bir sıra dəyişikliklərlə yanaşı hazırlanmasına dövlət tərəfindən zaman və resurs sərf edilmiş hərbi qulluqçuların formalaşmış təcrübəsindən daha uzun müddət istifadə etmək məqsədilə hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbinin 20 təqvim ilindən 25 təqvim ilinə çatdırılması təklif olunur. Qeyd olunan dəyişiklik hərbi qulluqçuların pensiya təminatında hər hansı azalmanı istisna etməklə bir sıra qurumların hərbi qulluqçularının pensiya təminatında artımı nəzərdə tutur. Belə ki, minimum xidmət müddətinin artırılması ilə yanaşı, həmin dövrə görə qulluq əlavəsi faizinin də 50%-dən 65%-ə qaldırılması təklif edilir. Qanun layihəsi 2024-cü il yanvarın 1-dən qüvvəyə minməsi nəzərdə tutulur. Bundan başqa layihəyə əsasən, 20 təqvim ili hərbi xidmət müddətinin tamamlanmasına ən çoxu 3 təqvim ili qalmış hərbi qulluqçulara, habelə qanun layihəsi qüvvəyə mindiyi tarixədək 20 təqvim ili və daha çox hərbi xidmət etmiş hərbi qulluqçular 25 təqvim ili hərbi xidmət müddətini tamamlayanadək hərbi xidmətdən buraxıldıqda onlara da əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanunun 2024-cü il yanvarın 1-nə dək qüvvədə olan normaları tətbiq ediləcək. Bu normalar hərbi qulluqçuların qazanılmış hüquqlarından istifadəsinə hər tərəfli imkan verəcək. Yuxarıda qeyd olunanlarla yanaşı, qanun layihəsində hərbi qulluqçuların təhsil almaq hüququnun həyata keçirilməsi ilə bağlı və başqa dəyişikliklər də əks olunub. Əziz dostlar, dəyərli tamaşaçılar, çox xahiş edirəm, bəyənin, paylaşın. Və burada bir bənd var. Orada deyilir ki, demək,
qeyd olunan dəyişiklik hərbi qulluqçuların pensiya təminatında hər hansı azalma istisna etməklə bir sıra qurumların hərbi qulluqçuların pensiya təminatının artımı nəzərdə tutur. Belə ki, minimum xidmət müddətinin artılmasına yanaşı, həmin dövrə görə qulluq əlavəsi faizinin 50%-dən 65%-ə qaldırılması təklif edilir. Qanun layihəsinin 2024-cü il yanvarın 1-dən qüvvəyə minməsi nəzərdə tutulur. Yəni, bunlar artıq bilir ki, Milli Məclisə göndərilən bu təklif təsdiq olunacaq. Bilirlər ki, 2024-cü ildə ayın 1-dən də qüvvəyə minəcək. Yəni, bunu demək, qəbul eləmək istəyirlər. Tez bazar. Bu da nə ilə əlaqədardır? O faiz məsələsini bildiniz də 65%. Əvvəl 50% idi, indi qaldırırlar 65%-ə. 20 il demək tamam olanda 50%, indi 65% güya hesablanacaq 25 il olandan sonra. Demək ki, əziz dostlar, dəyərli tamaşaçılar, son vaxtlar artıq ordu ilə bağlı gözləntilər ümidləri doğrultmadı. Azərbaycan hərbçisi fikirləşirdi ki, leytenantlıqdan girirəm səngərə, mayor, polkovnik, general alana qədər səngərdəyəm, amma qarşıda bir məqsəd var. Ərazi bütövlüyümüz təmin olunacaq, Qarabağ işğaldan azad olunacaq, ən böyük mükafatımız budur. Mənim milli qəhrəman adım doğdu, general rütbəm doğdu. Heç kim fikirləşmirdi ki, düz de zabit leytenantdır, əskərdir, fikirləşir ki, general olum, nə bilim, vəzifə, pillə, bu hər kəsin bir arzusudur, o cümlədən Azərbaycan olsun. Amma müharibə bitən vaxt, 2020-ci ildə 44 günlük savaş, dərhal bir zərbə vuruldu orduya. Marşlar endirildi. Düşməndən görünməyən zərbəni Azərbaycan ordusu, bax bu, o ayyat orqanlardan gördü. Fikirləşdilər ki, eybi yoxdur, müharibədən çıxmışıq, iqtisadiyyat filan, müharibədən 100 milyonlarla pul xərclənildi, milyardlarla pul xərclənildi. Vətən sağ olsun. Vətən sağ olsun. Nəysə, mən izləyirəm bunu. İlk dəfə noyabrda əməliyyatçı oldu. Yenə başladı, hökumət rəsmləri keçdilər hərəkətə. Nə bilim, ev veriləcək, torpaq veriləcək, biraz da həvəsləndirdilər. Bir dənə də antiterror əməliyyatı. Laçın, Qaragöl falan götürüldü. Sonra da antiterror əməliyyatı və dostlar, artıq Azərbaycan ordusu öz öhdəliyinə düşən vəzifəni yerinə yetirdi. Qalibiyyət əldə etdi. Əlbəttə, mən burada ordunu ayırmıram xalqdan, Cənab Ali Başkomandandan, heç kimdən ayırmıram. Yaşasın Azərbaycan xalqı, Azərbaycan ordusu və Cənab Ali Başkomandan. Bu birlik bizi, ərazi bütövlüyümüzü düşməndən təmizləməsində vahid bir yumruq formasını bir daha təsdiq etdi. Artıq son vaxtlar bir müharibədən sonra insanlarda, orduda bir həvəssizlik yarandı. Dostlar, çox diqqətlə qulaq asın. Bugün mən bir toplantıda söz verildi, mən də çıxış etdim. Bugün Azərbaycan xalqı balacasından böyüyünə qədər Ermənistanı silahlandırıb Azərbaycanı müharibiyə təhrik edən, Azərbaycana qarşı müharibiyə təhrik edən Rusiya, Fransiya, Rusiya, indi düzdür, Rusiyanın biraz münasibətləri pozulub da Ermənistanla, amma bu demək deyil ki, sabah Rusiya öz adamını gətirəcək, yenə də Rusiya erməni pərəst mövqeyi nümayiş elətdirəcək. Amma bu günləri görürsünüz ki, Amerika ilə Azərbaycanın münasibətləri həddindən artıq pis məzrada gedir, minusa doğru gedir və bu günləri Azərbaycan Amerika rəsmlərinin görüşü heç JEK səviyyəsində də deyil. JEK səviyyəsində də deyil. Yəni, böyük bir vəzifə mənsublarının bir yerdə görüşməsi, danışqa olması artıq bitib. Azərbaycan, Amerika bir savaşı var.
diplomatik savaş gedir. İndi bu bizi hara aparacak onu mən bilmirəm. Hər bir şəxs o cümlədən hərbi qulluqçu. Ürəyində müharibədən sonra Azərbaycan ordusunun xəritəsi və Azərbaycanın bir xəritəsi vardı, var idi, düzəltmişdi, yaratmışdı öz ürəyində. Amma o xəritə görünmədi, yoxdu o xəritə. Mən buradan səslənirəm Müdafiə Naziri Zakir Həsənova. Yoldaş Nazir, mən buradan səslənirəm quru qoşunlarının komandanı General Leytinant Ənvər Əfəndiyev. Yoldaş General Leytinant, siz niyə məlumatınız olduğu halda ki, Heydər Əliyevin, ümumilli liderin qurduğu ordu Cənab Ali Başkomandan İlham Əliyevin formalaşdırdığı ordu və bu günləri sinəsin millətin naminə, dövlətin naminə, vətənin sinəsinə sipər edən o müharibə görmüş zabitlər ordudan tərxis olur. Niyə siz bu barada Cənab Ali Başkomandana məruzə eləmirsiniz ki, Cənab Ali Başkomandan Ulu Öndərin yaratdığı ordunu sizin ən müasir silahlar aldığınız, bəslədiyiniz, nə bilim, maddi, texniki təminatına önəm verdiyiniz ordunu biz məhv elədik. Niyə bunu səsləndirmirsiniz? Yoldaş Nazir, yoldaş General Polkovnik. Yaxşı, Ənvər Əfəndiyev, sənin pıt-pıtından orduda adam qalmadı, bildik. Pıt-pıt deyirlər, deyincənlik deyirlər. Müdafiə Naziri, yoldaş General Polkovnik Zakir Həsənov, sizdən əvvəl elə bilirsiniz ki, bu təkliflər səsləndirilməyibmi? Amma sizdən fərqli olaraq bunun qarşısını alanlar var. Ənvər Əfəndiyev, yoldaş General Leytinant, mən sizə elə ordunun özündən gələn bir məktubu oxuyum. Siz dövləti, indi bilmirəm, hamınız burada məsuliyyət daşıyırsınız. Baş qərargah rəisi, yoldaş General Polkovnik Kərim Vəliyev. Hər kəs ümidli idi ki, Kərim Vəliyev gəlir baş qərargah rəisi, vəziyyət düzələcək, nə problem yaranırsa çatdıracaq cənabın diqqətinə, cənab dərhal həll eləyəcək. Müdafiə Nazirliyi, niyə dövləti siz 2-3 xərcə salırsınız? Niyə Türkiyədə 10 illərlə təhsil alıb, xüsusi təyinatlı qüvvələr, komanda kurslarında əziyyət çəkən insanları bezikdirib göndərirsiniz tərxisə, gedib hansısa xəstəxanada ya qapının ağzında dayanırlar, ya gedib nədim, haradasa axıran dayanırlar, gözəçi dayanırlar. İndidən kursa adam göndərsiz buradan Türkiyə oxuyur, nə bilim, ora bura. Hazırda elə qənaət etmək istəyirsə, buradan qənaət edin də. O yüzlərlə zabitlər var göndərirsiniz Türkiyə o kurslara. Siz onları bir çağırın, deyin, abala, niyə tərxis olub gedirsən? Nədir sənin dərdin? Pulmu azalırsan, maaşımı azalırsan? İndi görün, siyasətə bax, adam fikirləşir ki, mən oturmuşam, deyək ki, Laçının başında, dağda. Burada bir 1300 manat maaş alıram. Pensiya çıxsam 20 ildən çoxdur. Gedib elə evdə oturub 1500-200 manat da daha çox pensiyamı alıram da. Və bu günləri, bax, bu pensiya yaşının 25 yaşa qaldırılması siz tərxis üçün raport yazan insanların qarşısını almağa çalışırsınız. Siz yoldaş General Polkovnik Zakir Həsənov, yoldaş General Leytinant Ənvər Əfəndiyev, siz yaşı qal, pensiya yaşını qaldırmayın. Siz hərbi qulluqçuların orduya həvəsini, sevgisini qaldırın.
25 il yok zabitler var. 21 ilde bir ilde kaldırsız, onlar prinsipe düşüp hizmet etmeyecekler.